Dağılışın görüm ha burdan. Ha sizin başınız gedib uşağı təşkiləmişsiz ha maşınla zadla ha. Ha siz nə qarsınız ha kişi? Ha sizin yeyəviniz yoxdur ha. Bu nə məsələdir belə? Siz sanvızı tutub aparsınlar bir dəqiqə sizin. Cəmaatın dil ağzı yoxdur deyəz başnaçılıq eləyirsiniz siz. Dağılışın görüm ha burdan. Ha çıx qaqam çıxar xeyəsən canı ziblə salacaq bir dəqiqə polisə zadı zəng eləyəcək. Sən də ağıllı ol ha başa düşdün gələcəyə sənin yanına. Elə bilmə ki beləncəsinə qalacaqsan. Yo. İndi bu günləri qutara bilərsən sabah səndən başqa cür mürtdaşacam mən. Allah xahiş edirəm qaqa sizlə mən heç bir işim yoxdur. Yalan dediniz təkərimi qanatdım da təkərimizi. Bundan artıq nə edim siz üçün? Ha qaqa. Xahiş edirəm mən heç dinləmirəm. Qurban sizə. Ya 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 qaqaş yo. Bir dəqiqə gözləyin mən bunun üstünə çıxmalıyam. Xeyri yoxdur. Gəl görüm bura. Ay çıx bunun üstünə. Ha qaqaşım ona bəs dana. Ona təkərin altında qalacam. Qurban sizə heç nə eləməyin ona məni. Heç kim kömək eləməyəcək yana mənə. Ay bunun başı getdi. Ay ay ay. Çəkil görüm mən uşağın üstündən ha. Ay siz kimsiz ola kim olmusunuz uşağın üstünə çıxırsınız ki? Ala 10 ro 120 gəlib açı 10 ru 120 gəlib qaqaş bir dəqiqə sən öb çıxacam maşından üstünüzə ya sizin sizin başınız gedib ə döndər görüm ə bura sizə deyirəm çəkilin uşağın yanından sizə elə dirənmiş uşağın üstünə gəyirsiz ki baba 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 polunu qazı dirəmişəm ha çıxacam bir dəqiqə vuracam maşını mənim üçün fərqi yoxdur onsuz da mən hər cürə maşını düzəltdirirəm bir dəqiqə çıxıb əzəzəm sizi bax 5 saniyə sizə vaxt verirəm o uşağın yanından çəkiləsiz ya da ki özünüz məndən inciməyin nəyə çıxacam sizin üstünüzə eşidir görüm ə təkəri 1.8 motora turbozodda takmışam. Bir dəqiqə nallayacam sizin maşınıza cırıq cırıq olacaq. Çıx get işinlə məşğul ol da sən də şey mazgimizi xarab elədin. Ay qaqam bəlkə çıxar üstümüzə. Al bu əməli başı çıxacaq üstümüzə. Qaqa ver arxaya gəlir gəlir qaqa gəlir. Vuracaq maşını vuracaq maşını. Maşını vurmasın qaqa maşını vurmasın. Sızlar beləyərsən canınız sonra da evdən söz deyərlər bizə. Ola partladır ya əməli başı bu. Söz eşitmirsiniz siz. Demirəm sizə çəkin arxaya. Həşə mənim beynimi xarab eləyirsiz ha. Nəysə çəkil qaqam çəkil çəkil çəkil. Hardan gəldi çıxdı. Gülkim uşaqla məzələnirdik də biz. Sən də narahat olma. Get bu günləri dincəl, sabah səndən ayrı mənim işim olacaq. Ver xodu, ver xodu, ver xodu, çıxdıq şəhərə. Biraz qoymadılar tema tutaq özümüz üçün. Ayda. Sür getdik, qaqam, sür getdik. Qaqaşlar, Niva deyirəm də sizə. Bala, nəysə bunları 10 ru 120 qoladılar. Bunlar da çox şuluq uşaq olublar, ha, çox şuluq uşaq olublar. İndi də çıxırlar şəhərdə sağ-sol edib avtoşluq eləməyə. Diş dayanmırlar da maşını daşıdılar kül sizin başınıza. Çox sağ ol qaqam, çox sağ ol. Allah razı olsun səndən ala. Bu uşaqlar öldürəcəydilər, məni həqqi məni öldürəcəydilər ala bunlar. Qardaşım, çox sağ ol. Həqqi də sən kasıbın yanında durursan ya. Çox qəşəng səviyyədə 07'm var ala özüm elim. 07'yə bax ala qaqaş. Nə deməydi qaqam, nə deməydi? Biz həmişə belə kasıblara kömək eləməşik. Bir də ki bizim məhəllədə belə hərəkət olanda mənim gözüm götürmür. Yəni bu uşaqlar öz başnaçılıq eləyirlər, amma qaqaşım, bizim məhəllədə belə hörmət sizlik ola bilməz. Aclığın falan varsa bir dənə dayıdan sənin üçün nəsə dönərdən mönərdən götürüm. Nuş elə. Qaqaşım, əslində belə çox yaxşılıq eləmisən bizə. Alsan da pis olmaz. Yəni atqaz da getməyim də sənə də. Ən azından istəyirsənsə ala bilərsən. Problem yoxdur qaqam. O nə deməkdir ki? Pulumuz varsa qaqaşım biz həmişə kasıba dəstək dururuq ha kişi. Biz qaqaşım ölməmişik ki kimsə kiməsə burada varlı durub kasıba xod eləsin. Narahat olma qaqam. 10 ru 123 buralardadsa qaqaşım. Sən heç narahat olma. Biz özümüz həll eləyəcəyik bütün məsələ. Ala yox şəhərdə heç kim yoxdur qaqam, şəhərdə heç kim yoxdur. Bunlar burdadılar. Gözləyə, bunlarla mürtdaşmaq lazımdır. Şeylə bir damcı İngilvari. Ala nə oldu? Şu aşağı görüm. Deməli bala, məhəllənin şuluq uşaqları yenə dayanmırlar. Öz başına nəsə hərəkət eləmək istəyirlər. Şəhərdə əməlli başlı qan eləyirlər də. Sağ ora, sol bu tərəfə, nə bilim, ala avtoşluq, rutsnoy zad bala. Hər cürə vəziyyətdən çıxırlar da yəni. Ola ki təkər zad maşını aşırdırmaq. Hoqqa verirlər şəhərdə, hoqqa. Nivada bala Nivaymış ha, yəni o vaxtı Niva van almaq da elə belə adamların işi dör idi. Uşaqlar deyəsən yüngülvari normalli vəzifədə oturanların zadın belə yüngülcə tanışlarından imiş. Çıxıblar belə şəhərdə hoqqa verirlər, heç kim də heç nə demir. Qaqa, bunlarla mürtdaşmaq lazımdır. Yox, yox, bunlarla mürtdaşmaq lazımdır. Qaqaşım, bunlar əməlli başlı avtoşluq eniyindən ama bir nəfər də gəlib demir ki, qaqaşım, yolun ortasından ağarus beləncisinə. Dəli kimi sürünləni yalan, kimin səsinə başına çıxacaqlar özüm elim. Hansa kasıbın balasını vurub öldürəcəklər, sonra deyəcəklər, ala uşaq çıxdı qabağımıza. Səni hər cür hoqqa verirlər ana şəhərdə yalan özüm önüm. Qaqa narahat olmaya onlar heç kimi vurub eləyən deyirlər. Onlar iç kimi qorxurlar. Bir dənə problem olan kimi tub aparıb basırlar bunlar içəri. Özləri bilirlər ki bu vaxtı buralarda heç kim yoxdur. Rahat sürürlər maşını. Sən narahat olma qaqa bunların hamısı bizlikdir. Yəni bizim icazəmiz olmasa buralarda heç kim maşını sürə bilməz. Qaqa lap yaxşı lap yaxşı. Sənə də tanıdığıma şad oldum. Qaqaş belə haralarda qalırsan? Harda qalırsan sən? Qaqa belə deyim də heç evim eşiyim də yoxdur. Təzənizə detdomdan çıxmışam. Nə bilim ya hardasa bir
gecələyəcəm də buralarda bir yerlərdə gecələməməyə çalışacağam. Görüm inşallah bir soyuq zad olmaz da havalar yüngülvari istiləşib. Yaxşı, narahat olma, sənə bir dənə yerdə zadda təşkil eləyərik, sən çöldə bayırda qalmarsan, narahat olma. Həll eləyərik, qardaşın ölməyib sən. Ya Allah, başladıq uşaqlar. Deməli, Lotu şəmi o vaxtı, özünüz bilirsiniz ki, detdomdan çıxanda bu harda qalırdı, nətər yaşayırdı. Yəni bu vəziyyətə nətər gəlib çıxıb biz bu ssenaryonun getmişik laf köhnələrinə bala. İndi dayı siz üçün danışır göründü. Bu Lotu şəminin başına uşaq vaxtı nələr gəlib, Lotu şəmi kim olub, nətər olub bu ssenaryomuzda onu izləyəcəksiniz uşaqlar. Deməli, bilirsiniz ki, bu Mercedes sürən adam Lotu şəminin keçmişini araşdırır. Lotu şəminin keçmişini nətər araşdırıbsa qardaş, gəlib birbaşa çıxıb Lotu şəminin ilk evinə. Lotu şəmi burdan çıxıb qardaş, burdan çıxıb ilk evi bu olub Lotu şəminin. Saxla görüm burada, söndür görüm bala maşını. Yaxın ver, yaxın ver, yaxın ver. Nə var bu hoqqa verir bə? Bu xorultusunu azalt da bu xolik nə var? Bu nə gürültüdür beləniz? Bəs çox vermə qaqam, çox vermə. Yaxşı, yaxşı, dayan da, dayan görək nə qarmaq istəyirsən sən bala. Aya nə oldu, qaçdı getdi ki bu? Hələ də nə eləmək istəyir, hələ bilmirəm. Uşaqlar gözləyə görə nə qarmaq istəyir. Aha söndürdü maşını. Aya budur Lotu şəminin iç qaldığı ev. Bu nə də maşının içində yatır bu? Bu heç kim olub, sən elə heç kim olub. Bu 06-nın zadın içində yatan adam olub. Bunun polunu üzünə vurmaq olar ki, sən 06-nın içində yatan adam olmusan. Sənin evin eşiyin olmayıb a kişi. Gəlib burada nə beləncəsinə cırılırsan, X5 saat sürüb nə bilmə, F10 saat sürüb gəlir. Mənim yanımda hoqqa verir. Nəyəsə indi baxaq, araşdıraq bu Lotu şəminin keçmişi kim olub. Mənə maraqlıdır həqiqətən də. Yəni mən indi bundan böyük bir düşmən olacağam. Mən düşmənimin ümumiyyətlə kim olmağı barəsində yaxşı bir məlumat almaq istəyirəm. Bala, deməli o vaxt Lotu şəmi evi olmadığına görə bu 10RU 123 07 bu uşağa yazdığı gələr, belə bir maşın hədiyyə eləyər ona. Deyər ki, ən azından buralarda yaşa. Ən azından burada qal. Çox sağ ol, qaqam. Çox sağ ol. Həqiqətən də günləri qarnımız doydu. Sən olmasaydın, mən özüm ölüb çoxdan da yaxşı yemək zad yemirdim. Amma yox, bunu çıxarmayım. Amma bunu çıxardığımda elə bir tema çıxır. Çoxdan da yemək zad yemirdin, qaqaşım. Çox sağ ol da, yəni Allah razı olsun səndən. O nə deməkdir, brat? Narahat olma. Biz burada məhəlləyə lazımı qədər köməklik eləyirik. Kimin ehtiyacı varsa, biz ona dayaq dururuq. Narahat olma sən. Sən indi bir dənə mənə denən, sənin qalmağa yerin var ümumiyyətlə? Amma yox, qaqa, mənim qalmağa yerim əslində belə deyim də, yəni məktəbdə universitetin partasında zadında yatıram, yerim yoxdur da qalmağa. Hələlik bu nə bilim kitabxanada zadda günümü keçirdirəm də. Yəni düzdür, yatmağa o qədər çox meylli insan deyiləm. Az yatıram. Gündə 2 saat, 3 saat başımı partaya qoyub yatıram. Denən ki evim yoxdur. Nəysə. Hələlik onda sənə bir dənə yüngülvari qalmağa, ən azından başını sakit dolandırmağa bir dənə yer verək. Sür görüm. Ola məzələyən deyəsən məyib verəcək. Ala bu. Sənin məyib verəcək bu qaqa. Ola beləncisini adamı hardan tapmaq olar? Ola bu ilin günün bu vaxtında. Qaqam narahat olma, gözlə sən bir dənə qalmağa yer tapacam. Sən səbirli ol. Deməli bala 10RU 123 Lotu şəmiyə qalmağa yer təşkil eləyər. Gözlə qaqam, gözlə sənin üçün bir dənə yer təşkil eləyim qal. Aha bax burada. Bizim seximiz var burada qaqa. Bizim seximizin yanında köhnə 06 var. Ay nə oldu? 6 getdi bunun. Bizim seximizin yanında qaqaşım köhnə 06 var. Orada heç kim qalmır. Gəl sən aparım ora, sən salamatı biraz başını gizələ oralarda. Ən azından bir gün, iki gün nə bilim, başını gizələ qal buralarda qaqaşım. Ver arxaya, ver. Gözlə bir dənə dayanım, danışacağam. Səbirli olun. Deməli qaqam, sənə belə deyim də, bax belə bir yerimiz var. Bizim sexin yanında köhnə KAMAZımız var. İstifadə eləmirik. Bir dənə də 39YE 696 Jiqulimiz var. Var idi, lap köhnələrdən, Sovetdən qalma 16-dır. Qaqa, təkərləri zadı yoxdur, amma qaqaşım, sənə deyim ki, yəni bu gedən maşın olub da. Bizim lap köhnələrdən olub. Üstü banı zadı qarı olub, karbona yaxın bir şey yığıblar üstünə. Çiç salatı da salamatdır, qaqam. Bir dənə diz təkərləri yoxdur. İnşallah işləyərsən buna bir dənə qəşəng diz təkərdən zaddan taxarsan. Hələlik buralardadır da, indi hava da yüngül var, özün görürsən ki, istiləşib. Orada burada çöldə qalmaqdansa, qaqaşım, bunu açarım verim sənə. Qapılar da temboli bir dəqiqə açıqdır. Aç qapıları. Nəsə qapılar aç madı dostlar. Bax içində yaşaya bilərsən hələlik. İndi yatarsan da bitəri qıvrılarsan, ayağının altına döşəkdən möşəkdən atarsan. Yəni başını belə deyim də sənə qatmağa çalışarsan. Bax maşının motoru da işləyir. Lazımdırsa motorun yandırarsan, içərisini biraz qızdırarsan. Bir şeylər eləyərsən də, yəni mən sənə bunu təşkil eləyirəm qaqaşım. Yəni mən səni gördüm ki vəziyyətin çıxılmazdı. Ən azından bu vəziyyətə yəni mən sənə köməklik eləməyə çalışacağam. Amma çox sağ ol qaqa. Çox sağ ol qaqaşım. Ən azından yəni sən fikirləşdin məni qaqaş, fikirləşdin. Heç tanımadığın adama belə
köməkliyi eləyirsən. Allah səndən razı olsun qaqaşım. Ala o nə deməkdir ala? Ən azından çöldə bu arada yatmaqdansa belənsinə maşında yataram da ala öz maşınımız olacaq ala qaqaş. Bu mən hədiyyə eləyirsən qaqam. Qardaşım, bunu sənə hədiyyə eləyirəm. Bu sənin ilk maşının olsun. Bu da məndən sənə hədiyyə. Əgər imkanın olar yığarsan, imkanın olmaz da ki 4 dənə diz təkərdir. Taxtın üstünə hələlik taksavatdıqdan zaddan elib 5-10 manat pul qazanarsan. Onsuz da maşın neçə ildir burada qalıb sürür. Fikir ver bir dənə. Pasın çürüyün içindədir. Yəni maşın ələ gələsi bir maşındır ya həqiqətən də. Yəni əgər bunu bazarasansa götür bunu özün üçün sür. Mən özün görsən ki şurallaha 07'm var saz vəziyyətdə. Yəni nömrəsi də özünüz bilirsiniz də. Yəni 50 min dollar qiymətində bir dənə nömrəm var. Yəni 07'nin nömrəsi var konkret. Nömrənin 07'si var konkret. Priorana disklərini basmışam üstünə yüngül var. Peridokum da yerində. Yəni bizim də özümüzə lazım olan dərəcədə maşınlarımız var. Ən azından sənə belə bir dəstək eləyirəm. Sən burada qala bilərsən başvu keçindirənə qədər. Tələbə adamsan da yəni ən azından başvu keçindir. Məndən sənə bu hədiyyə olsun. Ala qaqaş şəhərdə bekarçılıqdır. Bək bekarçılıqdır. Qaqaşım, ala gedək görək bu uşağı hara apardı. Yalan 07 sürən 10 ru 125-də dayanmır ala. Bir damcı pulu var onun özü mənim. İmkan vermir nəsə hərəkət eləyə yala. Adam qorxur ey düzdür. Sür qaqam sür görə hara getdi bu uşağı hara apardı ala. Biz bununla murtdaşmalıyıq. Şəhərdə tema yoxdur. Sənin şəhərdə tema tutmaq lazımdır. Sür qaqaşım sür bir dənə sağ sol bir dənə sağ sol. Ha nə bu? Hara getdi bu? Hara yoxa çıxdı? Qaqaşım bura girdi, bura girdi. Burdan girmə qaqaş, burdan girmə. Qabaqdan yol var, qabaqdan yol var, oradan gir. Yaxşı burad, yaxşı gözlə görüm gözlə. Məhəllə arasından girək, qaqaşım biz məhəllələri yaxşı tanıyırıq da. Sağ sol, nə bilim ola. Ala kiminsə pəncərəsindən qapısından gir, həyətindən gir qaqaşım. Deməli bala, ay bu hara gəldi? Girib motorun içinəyə qaqaşım bu. Niyə vasfuran xuliqan uşaqlar gəlib çıxıblar bu 10 ru 123-ün arxasıca? Bu Şəmli tapmağa. Şəmli də təzə evində təzə qonaqları buna istirahət verməzlər. Konkret bunun başına oynasarlar. Görərlər ki bala, Şəmi burada qalır. Bunlar da tema tutmağa görə da ürəyin nə istəyir hoqqalar verirlər də şəhərdə də da təki sör-səbət olsun nə bilim təki vaxtları geçsin bunların başları qarışsın qaqaşım qaqam özdə yaxşı bax mən getdim inşallah ki yerin rahat olar də əlimdən gəldiyi qədər sənin üçün ədyaldan mədyaldan nəsə tapdığı verdiyi balışdan zaddan hələlik yəni vaxtıvı keçid də burada indi bir günə 2 gün 3 gün 5 gün nə vaxta qədər ki imkanın olar bir dənə ev tutarsan burada qala bilərsən problem yox getdim mən qaqam özdə yaxşı bax problem də olsa buralarda ümumiyyətlə kimi gördün dünən 10 ru 120 tapşırıb. Yəni onun xəbəri var. So, ondan sonra sən heç kim ilişəndir, narahat olma. Davay getdim mən. Özünə yaxşı bax, salamat. Kömək eləyək də qaqaşım, nə qədər ki imkanımız var, bütün kasıblara, nə bilim ya, bütün yetimlərə kömək eləmək lazımdır. Evi, eşiyi yoxdur, varlılar bunu sıxırlarsa qaqaşım, biz də bunlara kömək eləyərik. Sabah bir gün bizim işimiz olanda qaqaş bizə köməklik eləyər. İnşallah ki tutarlı uşaqlardan biri olar. Qaqaşım, bu günləri bayramdır, ana həqiqi ana özü mənim. Bayaqları bir dənə papağatdım. Orucluq da gəlib. Allah oruc tutanların hamısını qəbul eləsin mi deyim ala. Dindar da deyirəm belə şey deyim ala. Allah tüm hamının bayramını təbrik... Ay yox yox qatırdım qarışdırdım. Qaqaşım hamının bayramını təbrik eləyəm Lotu Şəmi adından. Hamımızın bayramı mübarək. Novruz gəlir, yay gəlir. Konkret Novruz gəlir, yaz gəlir. Havalarımız yavaş yavaş başlayır istiləşməyə. İnşallah ki bu il bizə konkret düşərli olar. Görürsünüz də yəni mən həqiqətən də yavaş yavaş düşərli oldum. Ən azından bizə bir dənə yer verdilər qalmağa. Hələlik burada qalarıq da. Nə olar ki, ala kasıb adamıq, evimiz yoxdur. Kimsə qırağdan partanın üstünə yatanda mənə pis baxırdı. Ən azından burada rahat şəkildə heç kimin gözünə görünmədən yataram. Buralardan adam zat da keçməz. Bayaqlara getdim, papaq atdım. İçində bir dənə qəşəng şokolad var idi. Bir dənə də xahiş elədim, mənə bir stəkan çay verdilər. Səhər-səhərdə sahura durmağa yeməyimiz yoxdur. Ən azından bir dənə bunu içərik, çayımızı, konfetimizi yeyərik. Orucumuza davam eləyərik. Onsuz da acından ölürük, yeməyimiz yoxdur da qaqaşım. Özünüz bilirsiniz ki, kasıbıq. İşləmirik də. Stipendiya da alıram 150-200 manat ancaq elə mənim bütün rasxodlarımı qarşılayır. Ən azından da ala mənə da şükür, mənə da şükür. Sən bir dənə çayımızdan içək. O qədər danışdım ki, qaqaşlar, çayımız da soyudu. Buna bax, haçı, bununla murtdaşmaq lazımdır konkret. Buna bax sən canı, buna bax. Ay, gəlib 06-nın içində qalır. Partiya başını qoyub yatan adama bax. İndi bir dəqiqə sürün 06-nın içində yatır. Bu bir dənə axşam qorxuzmaq lazımdır. Bu nə sirkələmək lazımdır bunu. Ayılsın da. Yatan vaxtı qaqaşım bir dənə bundan hoqqa verək sən öl. Yatan vaxtı bir dənə reski qorxuzaq bunu özünə gəlsin. Bir də qələt eləyər bu maşının içinə gələr. Qardaşım temasan ola sən. Sənin uşaqla nə işin var ola? O yaşasın da özün üçün. Bekarsan sən. Ala yox yox tema lazımdır. Qaqaşım başımızı qatmalıyıq. Kimləsə murtdaşmalıyıq sən. O kimləsə murtdaşmalıyıq. Yoxsa beləncə mümkün deyil. Qaqaş hava qaraldı. Yavaş-yavaş hava qaralır. Bir damcı istirən maşınımızı yaxına verək. Çox uzaqdayıq. Ver yaxına maşınımızı. Burdan keçə bilərəm. Ala pol niyə polnu? Peredoka bax bir dənə. Ala bu dağdan keçərək. Qaldı ki burdan keçməsin. Yavaş-yavaş ver. Saxla
qabı qıraqda, özə qaqaşım, mən də bir dənə reski düşəcəm. Qaqaşım, bir azından hava qaralacaq, yerimizi bir dənə yüngülvanı düzəldək. Amma bizim vəziyyətimiz düzdür, yəni detdomda Allaha çox şükür yaşayırdıq da bir tərəfdə. Qaqaşım, gəldim çıxdım pis yerə, amma oxuyub narahat olmayın, qaqaşımız bütün hər şeyi həll eləyəcək. Heç nə, burada bir dənə yüngülvanı yastıq kimi başımı bura qoyaram. Ədyalı da ataram altıma belənsinə. Qaqaşım, istidir ən azından heç kimin qabağına çıxmaram, amma heç kim deməz ki, yəni bu kimdir? Yəni partada yatır hər gün. Ən azından burada yatarıq. Gəl qaqaşım, gəl. Başını belinə. Hop belə bir dənə ot çeynə bura. Əli çək oradan. Əli çək. Gəl bura, gəl, gəl. Belənsinə qıvrılıb yatım da lan. Ən azından belənsinə qıvrılıb yatım. Heç kimlə işim olmasın da lan. Mənim də heç kimlə işim olmasın. Amma mənə çox murdaşlar. Ala bu varlı uşaqlar ala sənin. Universitetdə o qədər oğur paxıllar var ki, ala mən yaxşı oxuyuram. Ya özümünüm varlılar da oxuya bilmirlər. Qaqaşım pulları var da lan. Bu nəyə oxusunlar? Ala məqsəd yoxdur da oxumağa görə sənin. Qaqam moşnu hava qaraldı. Heç nə görünmür. Ya yüngül varı xotda maşını. Sən heç nə görünmür ha. İşığı yandırır. Qaqaşım yatıb deyəsən. Sən öl yatıb. Maşını yavaş-yavaş ver getsin. Ola özüm də içində görmürəm. Sən öl özüm də içində görmürəm. Ala maşın işığın yanıq qoyub bu. Yox yox olmadı axı bu. Olmadı sən öl. Gözə görüm. Nəysə dostlar indi hava qaranlıqdır. Qaqaşım gözlə bir dənə reskubun qabağına çıxacağam beləncəsinə peridokun azadına. İndi bunu bir dənə ayıldmağa va. Bir dənə ayıldmağa va bunu qaqaşım. Ver qabağına yavaş-yavaş. Ola yatıb ey əməlli başlı. Harda dala bu? Bir dənə pionerimizi qoşmaq qoşacağam. Qapıların zadını açacağam. Qaqaş qorxacaq da konkret. Saxla görüm maşını. Arxada 2 dənə yekə uslu tel, 2 dənə yekə matet basovka, babat da kalonkalarımız var. Sən öz sirkəlir də konkret özünüz bilirsiniz ki, Nivan, yəni aparaturası necə olur. Məncə arxasını versək daha yaxşı olar. Ver arxasını maşının. Aparatura düz bunun sifətinə vursun. Yə, bir dəqiqə sakit gözə. Ayılmayaq bunu. Biraz da ver. Hoppa, yaxşıdır. Qoş şey polnu xodmahnını. Ay, da bir dəqiqə ayılmağa bax. Ala bu neydi ala? Ala bu nə mahnıdır ala? Oy, dedəm vay. Bunlar kimdir ala? Oy, diskindim ala yerimdə ala. Qaqaşım, bunlar neyinirlər ala belənsinə? Ala belənsinə mahnı qoşanlar ala. Bu uşaqlar ala məndən əl çəkmədi ala. Ala nə olub ala? Düşmüşsən arxamca sən. Bir dəqiqə düşüb bunları şapatlayacam ala özüm önümə. Ay, mənim beynimi xarab edinlər bunlar. Özünüz bilirsiniz ki, Şəmi qaqaşım, heç kimdən söz götürəsi oğlan dördə. Biz detdomda da böyüyəndə qaqaşım, biraz jivoy böyümüşük ala. Qorxaq böyüməmişik qaqaşım. Biz qorxaq böyüyəndə bizi döyürdülər orada. Ona görə normalni böyümüşük orada. Ala sən tutub sürəyəcəm ala bunları. Sən öl. Ala ala qorxuzu qaqam. Qaç getdi. Sür. Cır aranı qaqaşım. Cır. Sən başla gör nə oynatacağıq. Sən başla gör nə oynatacağıq qaqam. Sən elə bizdən bundan sonra qorx. Sən bundan sonra bizdən qorx. Sür getdik. Ala uşaqlar teymadılar ala özümü. Dünənlərə durub hoqqa veriblər ala. Sən öl. Məni qorxuzmaq istəyiblər. Ala da xəbərləri yoxdur ki ala qaqaşvuz. Liboy biremiya. Liboy hər yerdə ala. Hər bir vəziyyəti görüb ala. Sən öl. Nə bilim ala. Neysə. Dostlar. Gecəniz xeyirə. Bayramınız da mübarək. İnşallah daha yaxşı bölümlər üçün like eləyin. Yorğun arxından biraz yüngül varı ola bilsin ki tempimdə də öyrən. Qaqaşım. Amma tempimdə olanda normal videolar gələcək sizin üçün. Vazlar çıxardacam. Ala efirə vazlar. Narahat olmayın qaqaşvuz. Sizə şahları göstərəcək. Şahları. Buna baba bir dənə duruşa bax. Duruşa bax tam. Konkret üzü ayağa sürdü bayat da lan.